Göstərəcəyik elektrik skuterlərdir, mopedlərdir, uşaqlar üçün olan skuter çeşidlərdir. Uşaqlar üçün olan skuter çeşidlərdir, sadə skuter çeşidlərdir. Qiymət olaraq 15 manatdan başlayır ta 50-60. Bunlar da bu uşaqlar üçün olan elektrikli modellərdir. Həm oturacaqlı belə modellər var, həmçində sadə, həm qız uşaqlar üçün, həm oğlan uşaqlar üçün uyğun rəng çeşidləri var. Və buradan başlayaraq bütün axıra qədər olanlar 2 mühərrikli, yəni ön təkərində də, arxa təkərində də mühərrik var, daha sürətlidir. Bəli, NFC kartla işə düşür. Yəni bu sizlərdirsə, sizdən başqa skuter heç kim istifadə edə bilməz. Bu modellər 1490-dan başlayır. Bu model çox xoşuma gəldi. 1550 manatdır. Qiymət olaraq da yəni cəlbedici qiymətlərdir. Vızıltıya bax. Salam əzizləyicilər, xoş gördük hər birinizi. Mən Ağacan Ağayev. Bugün sizlər üçün növbəti toptancı mağazadan detallı video çəkib hazırlayırıq ki, daha fərqli sahədir. İndiyə nə qədər bu sahədən, bu sırf kateqoriya məhsullardan çəkilişimiz olmayıb. Ara sıra YouTube üzərindən də yazıb bizdən soruşurdular. Onun üçün inşallah ilə qarşımıza çıxdı. Bildik ki, 100% həm böyüklər, həm kiçiklər üçün, həm gənclər üçün maraqlı olacaq bir məhsul kateqoriyasıdır. Onun üçün sizə çəkib göstərəcəyik. Elektrik skuterlərdir, mopedlərdir, uşaqlar üçün olan skuter çeşidlərdir. İnşallah detallı içəridə mağaza əməkdaşı da birlikdə məlumat verməyə çalışacağıq. Qiymət aralığı, çeşidlər, fərqlər və s. Mağaza adı Fasko adlanır. Mağaza yerləşir Abşeron Ticarət Mərkəzi, Abşeron Mall ərazisi, korpus 27, mağaza nömrəsi 11. Mağaza adı Fasko, mağaza yenə də həmən öncə çəkdiyimiz Avro mebeldir, Express Parfum. Digər mağazalar Nurbujiteriya olan həmən sıradadır ki, əsas sıradır. Mall ərazisində ən geniş küçə buradır. Korpus 27. Gəlirsiniz Meyvəli bazarından gələndə axıra kimi gəldikdə həmən mağazanı görmüş olursunuz ki, yenə də hər hansı sualınız olarsa, çətinlik olarsa qeyd etdiyimiz əlaqə nömrələrindən əlaqə saxlayıb yardım ala bilərsiniz. Mağazanın sosial şəbəkə ünvanları var. Ölkədə ən böyük, həmən skuter satışı üzrə ən böyük səhifə bunlardadır. Ən tanınmış səhifədir. Yəqin ki, videolar sizin də qarşınıza çıxıb. İnşallah. Yenə də aşağıda qeyd edirik. Hər hansı sualınız olarsa və yaxud da modellərlə daha detallı tanış olmaq istəsəniz, sosial şəbəkə ünvanlarından da keçid edib tanış ola bilərsiniz. Qısa olaraq mağazada hansı çeşidlər var, onlar haqqında mən deyim. Standart bütün oyuncaq mağazalarında gördüyünüz, həm orada olan, həm də fərqli yüzlərlə uşaqlar üçün olan skuter çeşidlərdir, sadə skuter çeşidlərdir. Qiymət olaraq 15 manatdan başlayır ta 50-60 üzü yuxarı qiymət dəyişir. Daha sonra isə elektrik skuterlərdir. Baxın, biri-birindən gözəl. Adam baxanda da doğrudan həvəsə gəlir. Bir-birindən gözəl skuter çeşidlərdir ki, skuter çeşidlərinin də yenə də sadə çeşidləri var, böyüklər üçün olan və elektrikin də aşağı qiymətdən 400-450 manatdan başlayır ta 3000-4000-ə qədər olan çeşidlər var. Bir də moped çeşidləridir. Moped çeşidləri də yenə də fərqli bir neçə ona yaxın model var ki, bunlarda da sadədən sürətli və sair funksionallığına görə qiyməti dəyişir ki, qiymət olaraq da bunlarda minimum, indi inşallah Fuad qardaş bizdə başlayanda qiymətlərindən minimum, orta və maksimum qiymətlər də deyəcək. Fərqlər nəyə görə fərqlənir, kilometraj nə qədər verir, gücü nə qədərdir və s. bu haqqda məlumat verəcəyik. Videoya keçməzdən əvvəl kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Ətrafınızda skuter maraqlananlar, kuryer işi görənlər, çatdırılma işi görənlər və yaxud da həvəskarlar varsa, siz də bu videonu həmən şəxslərlə paylaşın ki, onlar da bu toptancı birinci əl ixalçı mağaza tanısınlar. Bazarla müqayisədə ən minimum qiymətlərlə sizə təklif edirlər həmən bu gördüyünüz məhsulları. Bu qədər. İndi isə keçək inşallah detallı məhsullarla sizə tanıdıq. İndi isə mağaza əməkdaşı Fuad bəy bizə ümumi olaraq mağazalar fəaliyyətləri haqqında məlumat verəcək. Daha sonra qeyd etdiyimiz kimi sadədən başlayaraq ümumi məhsullar, çeşidlər, qiymətləri arasında olan qiymətləri deyəcək. Xoş gördük Fuad bəy. Xoş gəldiniz. Çox sağ olun. Çox sağ olun Fuad bəy. Vaxt ayırdınız bizə bu skuterləri göstərməklə bağlı. Çünki mənim özümə də ən çox maraqlı gəlir düzdür. Ara sıra parklarda, nə bilim, o icarə olan yerlərdən götürüb bəzən istifadə edirəm harasa gedəndə, eləyəndə. Burada da gördüm, inşallah bizə bunun haqqında nədir, əsas nüanslar, seçim eləyəndə nəyə diqqət eləmək lazımdır. İzləyicilərin bir növ sizin elə canlılar açırsınız məsəl üçün, sosial şəbəkələrdə ən çox nə suallar gəlir, o üzərindən də
izah verək. Çox sağ olun, təşəkkür edirəm. Xoş gəlmisiniz öncəliklə. Təşəkkürlər. Biz artıq 2 ildən yuxarıdır ki, bu işlə məşğuluq. Ölkədə birinci əl elektrikli skuterlər idxal edirik ölkəyə. Adətən skuterlə bağlı uşaqlar çox suallar verirlər, sürətlə bağlı. Amma buradan elə elan eləmək istəyirəm ki, az yaşlılara sürət məsləhət də deyil, biz də çalışdığımız qədər satmır. Belə qiymətlərimiz, belə deyək də, 9 yaşdan yuxarı uşaqlar üçün başlayır, hardasa 470 manatdan, 450 manatdan bu qiymət civarında belə samokatlarımız, skuterlərimiz mövcuddur. Əsasən skuter alanda iki məsələyə diqqət eləmək lazımdır. Bir, batareykasının amperajıdır, bir də ki, motor gücüdür. Adətən skuterlər tək motorlu skuterlər yoxuşda, biz padyom deyirik də, yoxuşda əziyyət çəkirlər. Yəni çətinliklə qalxırlar. Ona görə motor gücü çox olmalıdır ki, çəkini daşıya bilsin, qaldıra bilsin. Və yaxud da ki, yoxuş üçün 2 motorlu elektrikli skuterlərdən istifadə etmək lazımdır. Yəqin ki, bunu təyinatına görə, yəni bir var şəxs gəzinti üçün əgər alıb sürəcəksinizsə, onda bir motorlu da olar, amma iş məqsədi ilə və yaxud da daimi olaraq gündəlik siz bunu sürəcəksinizsə, tövsiyə olunar ki, 2 motorlu olsun ki, enişli, yoxuşlu yollarda da rahat idarə eləsinlər. İstəyirəm izləyicilər buna diqqət eləsinlər. Çünki biz mümkün deyil ki, bir müştəri bizdən skuter istəsin. Bizim ilk sualımız, verəcəyimiz sual bu olur ki, onu necə istifadə edəcəksən? Bulvarda sürəcəksən, məhəllədə sürəcəksən, öz istirahəti və yoxsa iş üçün istəyirsən. Məsələn, bizdə X9 Pro Max adında belə bir möhtəşəm skuter var. Bunu məsələn ən çox satırıq kuryer qardaşlarımıza. O qardaşlar ki, məsələn, kuryer işləyir, voltda işləyir, ayıq sürücü işləyir. 48 voltlandı batareykası 100 kilometrə yaxın məsafə verir. Proqram dəstəkləyir, yoxuşu rahat qalxır, tək motorlu olmasına baxmayaraq. Bu məsələn məsafə skuteridir. Bunu çox vaxtı satırıq dediyim kimi, uzaq məsafə istəyənlərə, ya kuryer, ya işə gedib gəlməyə falan. Amma adamlar qiyməti 1270 manatdır. 1270. Bizdə də Pro Max modelidir. Altını çizirəm çünki bunun ölkədə başqa versiyaları var. Bunlar Pro Max-dır, 48 volt, bəli. 48 volt 15.6 amper batareykadır. Telefon proqramında dəstəkləyir. Belə bir skuterdir. Amma məsələn görürsən bəzən istirahət istəyirlər, onda başqa belə deyək daha skuter. Adrenalin sevənlər, sürət sevənlər, amma təbii ki, yuxarı insanlara aid xitab olunur bu məsələlər. Çünki professional demək olar. Onu da qeyd edeyim ki, yadıma düşmüşkən, kuryer qardaşlar qeyd etdiyimiz kimi taksitli hissəli ödənişlə də bu toplanıcı mağazada almaları mümkündür ki, sadəcə adlarında gecikmə olmasın. Həm Kapital Bankın əşya krediti ilə, həm də Ferrum Kapitalın taksitli hissəli ödənişlə də əldə edə bilərlər. Nəzərindən olsun, rahat şəkildə də gəlib seçimlərini Fuad bəylə bir yerdə tövsiyələrinə görə bir yerdə müzakirə edib qərar verib rahat şəkildə ala bilərlər. Demək, ən qiymətli dedik 450 manatdan başlayır. 150, 790. 790. Bu məsəl üçün bu məsafə çox verən məsafə çox verən. Dediyinə nə qədər kilometrik olaraq? 100 yazır pasportu. 100 bütün skuterlərdə ümumiyyətlə məsafə ən aşağı sürətlə hesablanır. Bunda da aşağı sürət 9-10 arasıdır. Ona görə bunu heç kim eko rejimlə sürmür deyənə. Biz daha 100 demirik, 70-80 arası. 70-80. Bunlar da ən çox bu bazarlarda rast gəldiyimiz modellərdə, amma bunun motoru var. Bəli, motoru var. Akkumulyator altındadır, hə. Akkumulyator ayaq altındadır, motor arxa təkərdədir. Bunlar da ən çox bu ticarət obyektlərində, bazarlarda istifadə olunur. Bazar arası sürülür, rahat olduğuna görə, arxasında səbəti falan olduğuna görə, bəli. Bunlar da elə qısa olaraq deyək ki, bunlar da prostoy modellərdir. Bəli, bunlar 80 kiloqrama qədər maksimum çəki götürə bilir. Parklarda filan rast gəldiyimiz. Bəli, ancaq istirahətə düz yol üçün nəzərdə tutulub. Yəni yoxuş qalxa bilmir, yəni bunların altını həmişə çizirəmlər. Hə. Yoxuşlarda yox, ancaq düz yol. Daha sonra bunlar da bunlar 9-10 yaşa qədər uşaqlar üçün, yəni 60 kiloqrama qədər çəki götürə bilir. Bunlar da elektrondur. Bunlar da elektrik. Həmin bunlar elektriksiz. Elektrondur. Bunlar da bu uşaqlar üçün olan elektrikli modellərdir. Həm oturacaqlı belə modellər var, həmçində sadə, həm qız uşaqlar üçün, həm oğlaq uşaqlar üçün uyğun rəng çeşidləri var. İndi isə bu sağda ən çox gözlədiyimiz, ən çox cəlb eləyən modellər. Bu modellərimiz də demək fərqlənir nəydən? Bunlar belə deyək də ölkəyə 2 yerdən elektrikli skuterlər gəlir. Bir Çindəndir, bir də ki Koreyadan belə deyək. Bunlar Koreyanın brendidir. Mini Motors şirkətinə məxsus olan elektrikli skuterdir. Ümumiyyətlə skuterlə maraqlanan, azdan çoxdan maraqlanan hər kəs bunları tanıyır. Dualtron ən tanınmış brendlərdən biridir skuter aləmində. Elə ona görə həm texniki göstəriciləri yuxarıdır, həm də qiyməti başqa skuterlərə nisbətdə yüksək olur. Bunu elə belə yandıra bilərik. Olar, əlbəttə yandıra bilərik. Belə qoy. Və Koreya brendidir gördüyünüz bu
skuterimiz. Təkərlərindən, hündürlüyündən gördüyünüz kimi daha üst səviyyədə olan skuter modelidir ki, qiymət olaraq da təbii ki digərlərindən fərqlənir. Gördüyünüz bunlar hamısı 2 mühərriklidir. Bəli, bunların demək olar ki, bunlar da qiyməti 490 manatdan başlayır. Dual Tronlar, bəli. Dual Tronlar 490 manatdan başlayır. 400 yox, 1490-dan. O da 1490 olan populyar modelidir. Bu tək motorludur. Bundan istisna bütün Dual Tronlar 2 motorlu skuterlərdir. 1490-dan başlayır. Bəli. Mağazada olan digər filiallarda daha bahalı model var, amma burada olan ən bahalı model 3990, 2990-dır. Aralarında 1000 manat fərqi var. Bu daha hündür modeldir, bu amma daha sürətli modeldir. Sürət sevənlər, nə bilim, bunu hündürlük sevənlər daha belə maneələri daha rahat aşmağa bu model daha yaxşıdır. Amma 1490-dan ümumi olaraq həmən bu modellər 1490-dan başlayır. Üzü digər tərəfdə mağazanın inşallah göstərəcəyik. Yenə də əlavə hər hansı suallar olanda varsa əgər qeyd etdiyimiz əlaqə nömrələrinə əlaqə saxlaya bilərsiniz. Dualtron modelinin tək motorlu olan çeşidi də var. Qiymət 1490 manatdır, nəqd alış qiymətləri və buradan başlayaraq bütün axıra qədər olanlar 2 mühərrikli, yəni ön təkərində də, arxa təkərində də mühərrik var. Daha sürətlidir, yoxuşlarda daha qıvraqdılar, belə deyim, daha rahat şəkildə qalxmaq olur. Qiymət olaraq da yenə də burada da 1450, 1550 bu civarda qiymət dəyişir, nəzərinizdə olsun. Bunların komplektasiya olaraq, funksiyonel olaraq, məsələn, üzərində nədir bu? İşıqlardır, nə deyirlər ona? LED işıqlar. LED işıqlardır. Sonra nələri var? Yəni funksiya olaraq göstərmək. Sağ-sol pavarotniklərdir. Bəli, bu hamısı var. Ən çox sevilən modellərdən biri və bu modelimizdir. Bunun adı gedir Faster F10. Faster F10 modelidir. Ən çox tələbat görən və ən çox sevilən modellərdəndir. Digərlərinə baxanda qiymət olaraq digərlərinə eynilikdir. Sadə üstünlük olaraq amortizasiya sistemləridir, təkər bazasının həcmidir, platformasının enli olmağıdır. Sürəti məsələsinə görə digərlərindən daha çox sevilir. Qiymət müqayisəsinə görə. İndi funksiyalarını sizə göstərməyə çalışacağıq ki, bu skuterimizdə nələr var. Ümumiyyətlə skuteri idarə etmək üçün yəni nə lazımdırsa bu skuterdə demək olar ki, mümkündür. Yəni baxın, siqnalına qədər, pavarotniklərinə qədər. Heç problem yoxdur. Bunun da kodlanır, hə? Bəli, NFC kartla. Kartla koddan işə düşür. İşə düşməyi. Bəli, NFC kartla işə düşür. Yəni bu sizdədirsə, sizdən başqa skuter heç kim istifadə edə bilməz. Siqnalı var. Siqnalı var, önündə belə işıqlar, altında LED işıqlar, dönmə işıqlarına qədər. Yəni heç bir narahatçılıq yoxdur. Yolda gedirsiniz, lap elə avtomagistralda gedirsiniz, dönmə işıqların yandırsa. Həm sağ, həm sol dönmə işıqları var. Daha sonra aşağısında LED işıqlar var. Daha sonra amortizasiya sistemi də dedik. Çox möhtəşəm amortizator sistemi var başqa skuterlərə nisbətdə. Yəni Faster gördüyünüz kimi həm ön, həm arxa amortizasiya sistemi var, yayları var. Daha sonra nəyə misal? Həm öndə, həm arxada mühərriklərdir. Çinlərinin daha belə nə deyirlər, buna nə deyirlər, şporlu, daha enli, rahat şəkildə sürüşməsidir, tormozlanmasında rol oynayır. Tormoz sistemi bunlarda necə? Baraban sistemi iləndir. Hər iki təkərində də tormoz sistemi var. Yəni sürətli skuter olduğuna görə. Tormozdan da istifadə edəndə elə ikisini də elə fürsətdən istifadə edib deyirəm ki, 2 motorlu skuterlərdə, sürətli skuterlərdə tormozun ikisindən də istifadə etmək lazımdır ki, bəli, nakladkalar da sağlam qalır, təkər də iyilmir bu cəhətdən. Amma şeydə məsələn velosipeddə filan da təzələr biraz xam olanda önü eləyirlər, adamı atır belə. Bunlarda məsələn önü belə bunlarda da çarıqdan da sürətli bilmədim, önü bastın, arxanı bastın, sürüşmə filan. Yəni bunlarda da velosiped qədər olmaz, çünki bunların çəkisi velosipeddən ağırdır, amma hansı halda olursa olsun, yəni ona diqqət etmək lazımdır. Ən azından ikisini sıxmaq lazımdır. Bəli, yəni daha sürət çoxdursa ikisindən də istifadə etmək lazım. Biz elə bir də ki, onu da deyim ki, mütləq şəkildə kasklardan, skuterində xüsusi bəli dizliklərdən də istifadə etmək lazımdır ki, yəni qəza keçirdəndə minimum, yəni az xəsarət ala biləsiniz. Buradan sürəti artırırıq. Artıq 2 motor, yəni maksimum sürətli. Yenə də fürsətdən istifadə edirəm ki, sürəti mən tövsiyə eləmirəm, qaldırın, bir dənə sürətli yoxdur. Sizin üçün də test eləyək. Onu da göstərəcəyik. Daha sonra bunun oxşar modeli var belə. Eyni firmadırlar. Faster 2026 modelidir. Tək motorlu elektrikli skuterdir. Bu 2400 watt motor gücünə sahibdirsə, 21 amperdirsə, bunlar 1200 watt motor gücünə sahibdir. Bu oturacaqlar hamısının üzərində olur, yoxsa əlavə? Bəzi, məsələn Faster F10-da da var. Elə biz canlı yayımlarda çox soruşurlar, yəni bunu açıb çıxarmışıq. Bütün oturacaqlı skuterdə izləyicilərin ən çox verdiyi sual budur ki, oturacaqlar çıxır yoxsa yox?
Çox rahatlıqla, yəni 4 Hə, dənə 4 bolt dənə asıb, vintlə bağlanır. belə Amma bəziləri var üzərində gəlir həmin modelin, bəzilərində amma Faster'in bütün modellərində gəlir. Baxın, arxadakı skuterdir. Faster RS7 modelidir. Onda da oturacaq elə rahatlıqla. uzun müddət sürəndə skuteri, özümdə də yəni biraz sürəndə ayaqlarda boşalma, yorğunluq olur. O baxımdan oturacaq O belə baxımdan müsbət. rahatdır. Yəni uzun səfərlər, gündəlik işə gedib gəlmək üçün istifadə olunursa, oturacaq üzərində olması daha yaxşıdır. Bu da Bu fərqli modeldir. Bu da yox, qəşəng belə göz cəlbedici bir modeldir. Bunun adı nə gedir? Ya bunun adı bilinmir ki, adı da yoxdur. Bunların bəzilərinin üzərində də açar var. Bəli. Bu açarın özəlliyi nədir? O pultla kilitə salmaq olur onu ki, məsələn, sizdən başqa kimsə toxunanda siqnalizasiyası işə düşür. Aha, siqnalı filan. Siqnalı var, yenə bunun da ön işıqları var, sağa dönmə işıqları var. Amortizasiya sistemi yenə arxa, ön, tormoz sistemi də həmçinin arxa, ön. Qiymət olaraq da yenə də 1000 manat. Baxın, görünüşünə görə tək modeldir, amma yoxuşlarda filan rahat. Qalxır motor gücü çoxdur, 1200 vatt. 1200 wattdır, qiymət olaraq 1000 manatdır. Daha büdcəli qiymət və daha funksional, daha belə cəlbedici model istəyənlər bu modeli seçə bilər. Kənardan baxanda doğrudan da hündür, nə bilim. Sonra isə keçirik mopedlərə. Mopedlər haqqında da qısa olaraq məlumat verək. Yenə də bu da son illərdə tələbatlı olan mopedlər, elektrikli mopedlərdir. Mənim özümə də maraqlıdır. Bu model çox xoşuma gəldi. 1500 neçə manatdır? 1550 manat. 1550 manatdır. Qiymət olaraq da yəni cəlbedici qiymətlərdir. Skuter qiyməti nədir belə? Hə, indiki vaxtda 1500-ə skuterdən 1500-ə, moped də 1500-ə. Kuryerlik edənlər və yaxud da iş yolda gedib gəlmək istəyənlər qısa məsafələrdə, digər məqsədlər üçün, şəxsi məqsədlər üçün istifadə edə bilərsiniz. Rahat şəkildə 1550 manat, daha ucuz modellərdə var, o bir digərlərdə daha 1450-yə bəli, 1450-yə. Ümumi götürəndə qiyməti 870-ə belə bir moped. Ən sadəsi, Bəli, ən sadəsi bu. oturacaqlı 2 nəfərlik bu modeldir. 870 manat. Bunlar da yürüyüş məsafəsi filan Hardasa 50 kilometrə yaxın məsafə verir. Xanımlar da Rahat sürə bilər. istifadə edə bilər. Xanımlara uyğun gələn sonra 1450 manata belə bir model var. Son vaxtlar xanımlarımız da çox var. Professional sürənlər var. Instagram, TikTokda qarşımıza çıxır. Bu modellər 1550 manat. Bu modeldir 1550 manat. Bu modeldə gördüyünüz kimi mum kənarlarında qoruyucu dəmir qoruyucular da var, ayaqaltılar var, arxa, ön. Həm də arxa oturacağı da uzundur. Ora həm bagaj bağlamaq olur, həmçində 2 nəfər rahat şəkildə oturub istifadə edə bilər. Yenə də elektron sürətlər paneli, ön fanərlərdir, ön işıqlandırmadır. Yəni sağ-sol dönmə işıqlarıdır, güzgülərdir və s. Bu isə onun qoruyucusuz olan variantıdır. Qiymət olaraq 1450 manatdır, 100 manat fərqləri var. Amma mən onu seçərdim, qoruyucunu seçərdim, 100 manat fərqi baxmır. Belə modeli var, 1570 manatdır. Daha sonra belə bagajlı modeli var, 2470 manat olaraq. Arxasında yenə sırf bu hazır elə bil çatdırılma üçün təyinatı ancaq çatdırılma məsələsidir. Qiymət olaraq da Qiymət baxımından onlardan yüksəkdir bəli. 2025-26-nın rəngi oranjlı rəng 2470 manatdır qiymət olaraq. Amma bunun təkərləri də bazı elə bir daha biraz Həcmi böyükdür bəli. Təkər düymləri iridir olmuş. təkər düymləri iridir. Arxa amortizasiya, ön amortizasiya sistemi. Digər son modelimiz isə belə bir qırmızı modeli, bu da 1450 manat. Əsas çeşidlər 1450 manat gördüyünüz kimi bu modelimiz fərqlənir. Bu da daha funksionaldır. Önünə də səbət bağlamaq olur, arxasında da səbət, önündə belə qoruyucu şüşəsi var. Rahat şəkildə kuryer işinə 100% yarayan bir modeldir. Bunlar haqqında nəsə bir əlavə eləyə bilərik. Bunların haqqında ümumi belə deyə bilərik ki, amperajları falan hamısı eynidir. Yəni sürət hardasa 45, məsafə də verir 50-60 km arası. Sürməkdən asılıdır, sürülən yoldan çox şey asılıdır. Onu da qeyd edək ki, skuter modellərinin, skuter çeşidlərinin baxın burada da yəni nümunə olaraq bir neçə ehtiyat hissəsini görə bilirsiniz. Kaska, şlem, qoruyucu vasitələrdən tutmuş. Həmçinin ehtiyat hissələri, təkəri olsun, amortizasiya sistemidir, yay sistemləridir, belə ciblərdir, çantalardır. Daha sonra oturacaqlar üçün olan fərqli, nə bilim, digər ehtiyat hissələrində işıqlarıdır və s. kimi ehtiyat hissələrini də buradan ala bilərsiniz. Həmçinin
təkərlərdir, sonra kamerlərdir, troslarıdır ki, buradan da əldə edə bilərsiniz. Həmçinin servis xidməti də var. Servis xidməti hər hansı bir alışınızdan sonra hər hansı bir əsas məsələ skuterlərdə sudan qorunmaq məsələsidir. Yəni möhkəm yağışdan elektron olduğuna görə möhkəm yağışdan qorumaq lazımdır. Əlbəttə çiskin bir şey eləmir, amma möhkəm yağışdan qorumaq lazımdır. Bizdə üstünlüklərimizdən biri də budur ki, satdığımız bütün məhsulların həm ehtiyat hissələri var, həm servisi var. Çünki çox olur, gəlirlər məsələn axtarırlar, ehtiyat hissəsini tapa bilmirlər. Əsas motordur, batareykadır, kontrollerdir. Yəni bu cür əsas hissələrin hamısı tez ehtiyac olan. Bəli, hamısı ən çox istifadə olunan, bəli, skuterlərdə o hissələrdə hamısı varımızdır. Bir də zəmanət yadımdan çıxdı, soruşmadım. Satılan məhsullarda zəmanət, hər hansı bir rəsmi zəmanət üçün bu kimi məsələlər var. Bütün bizdə məhsullara, elektrikli skuterlərin hamısına qiymət fərqi yoxdur. Elə uşaqlar üçün olsun, istər böyüklər üçün fərqi yoxdur. Bir ay müddətində batareykasına rəsmi şəkildə, yazılı şəkildə zəmanət verilir. Zavod defekti olarsa. Bəli, çox sual verirlər ki, niyə hər bir şeyinə vermirsiniz, sadəcə batareykasına? Çünki batareyka skuterdə elə bir hissədir ki, islanmadığı təqdirdə onu sürücü xarab eləyə bilmir. Amma başqa məsələlər xarab ola bilər. Təkəri partlaya bilər, yıxılarsan, tormuzu qırılar, monitoru qırılar. Ona görə başqa hissələrinə yox, batareykasına bir ay müddətində istər təmirli olsun, istər dəyişilmə olsun, mağaza olaraq biz qarşılayırıq. Allah. Ən bahalı hissə demək elə gəlir ki, batareykadır. Onu da bir ay müddətində hər hansı bir zavod defekti olarsa və yaxud da nə bilim digər hər hansı bir səbəb olarsa, yəni alıcının məsuliyyətindən qaynaqlanmayan səbəbdən əlbəttə servisdə bilinir. Batareyka islananda xarab olur əsasən. Onda servisdə açan kimi bilirsən ki, bu batareyka islanıb yoxsa yox. İslanmayıbsa nə olursa olsun biz qarşılayırıq. Allah. Çox gözəl dostlar. Çox sağ olun Fuad və ətraflı məlumat verdiyiniz üçün. Bu qədər dostlar, ümid edirik ki, bütün məlumatları, bütün lazıma. Baxın belə bu son olaraq bu sadə, ayaqüstü böyüklər üçün olan modelləri demədik. Elektriksiz sadə. Bunların da qiyməti 56 manatdan başlayır, 110 manata qədər. 110 manata qədər dəyişir. Yenə də o qabaqdan yaz gəlir, yay gəlir. Yenə də velosipeddir, skuterlər bunların aktiv istifadə olunan vaxtıdır ki, həm böyüklər, həm uşaqlar sizlərdən də əgər planınızda varsa skuter almaqdır uşaqlarınız üçün, həm özünüz üçün bu toptancı mağazanın əlaqə saxlaya bilərsiniz. Həm bu ünvanla, həmçinin şəhərdə yerləşən 20 yanvarda yerləşən showroom mağazasına gedib oradan modellərlə tanış ola bilərsiniz, baxa bilərsiniz qiymət aralığı ilə və s. Ondan sonra da seçiminizi netləşdirə bilərsiniz. Mağaza son olaraq bu olduğumuz çəkiş etdiyimiz mağaza Abşeron Ticarət Mərkəzi, Korpus Abşeron Mall ərazisi, Korpus 27, mağaza 11 ünvanında yerləşir. Əlaqə nömrələri, sosial şəbəkə ünvanları qeyd olunacaq, daimi olaraq paylaşımlar olunur, canlı açılır ki, oradan da yenə tanış ola bilərsiniz. Ətrafınızda bu kimi məhsulları axtaranlara da bu videonu paylaşın ki, onlar da tanıyıb faydalansınlar. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza da mütləq abunə olun ki, digər toplantıları da görmüş olasınız.